İstəkli dinləyicilər, verilişin müəllifi və aparıcısı Səadət Təhmiraz qızıdır. Salam istəkli dinləyicilər, Azərbaycan Radiosunun efirindən yenidən sizinlə Musiqi Dünyası proqramında görüşürük. Musiqi hisslərimizi, duyğularımızı özündə ifadə edən gözəl bir sənət növüdür. Onu dinləyəndə həyat eşqimiz artır, vətənpərvərlik hissimiz daha da rövnəqlənir. Amma etiraf etməliyik ki, bu musiqini yaradan insanlar var ki, onlara da Tanrı böyük bir istedad bəxş edib ki, o istedadın sayəsində məhz həmin o yaradıcı şəxslər insanların mənəvi zövqünü oxşuyur və hətta mən deyərdim ki, onların mənəvi dünyasını zənginləşdirir və mənən o insanları qidalandırır. Bugün belə istedadlı insanlardan biri haqqında söhbət açacağıq. Nəğmələri dillər əzbəri olan Bəhram Nəsibovdan danışacağıq. Elə bilirəm ki, elə bu sənətkarın adı çəkilən kimi gözəl bir mahnının sədaları qulaqlarda səslənir. Anadır arzulara hər zaman Qarabağ. Danışan dil dodağım, tar kaman Qarabağ. Bəli, Qarabağımız arzularımızın məkanıdır. Qarabağımız dilimizin, ürəyimizin, ruhumuzun ən müqəddəs bir ant yeridir. Ən müqəddəs hisslərimizin tərcümanıdır. Elə bu gözəl nəğmə də məhz bu deyilən düşüncələri özündə ifadə edir. Sevgilim şeyrə çıxaq, burada gəlib baxaq. Sevgilim şeyrə çıxaq, burada gəlib baxaq. Dilaşsın qəlbimizi, ən şirin arzuları. Dilaşsın qəlbimizi, ən şirin arzuları. Anadır arzulara hər zaman Qarabağ. Danışan dil dodağı tar kaman Qarabağ. Qarabağcan Qarabağ ana yurdum. Anadır arzulara hər zaman Qarabağ. Danışan dil dodağı tar kaman Qarabağ. Qarabağcan Qarabağ ana yurdum. Qarabağcan Qarabağ ana yurdum. Bu kəmərlərdən gəzir Vaqifin şux gözəli. Dəyərli dinləyicilər, qeyd etdik ki, bugünkü verilişimizdə Bəhram Nəsibovdan söhbət açacağıq. Niyə söhbət açırıq Bəhram Nəsibovdan? İlk növbədə ona görə ki, çoxlu sayda gözəl mahnıları var. Məhz bu mahnılar Azərbaycan müğənnilərinin repertuarını zənginləşdirib. Hətta Azərbaycandan kənarlarda da bu mahnılar məşhur olub və sevilə-sevilə dinlənilibdir. Bəhram Nəsibovun bizim bildiyimiz mahnıları ilə bərabər bilmədiyimiz neçə-neçə də mahnıları var. O mahnıları bu yaxınlarda nota köçürərək bir Bəhram Nəsibovdan yadigar mahnı ədəbiyyatı, mahnı mənbəyi də yaradıblar. Bu barədə də söhbətimiz olacaq. Veriliş boyu biz Bəhram Nəsibovun Azərbaycan musiqi mədəniyyətində xalq tərəfindən sevilən nəğmələrin müəllifi kimi necə yaddaşlarda qaldığını dilə gətirməyə çalışacağıq. Bir sözlə, Bəhram Nəsibov yaradıcılığının Azərbaycan musiqi mədəniyyəti üçün əhəmiyyətindən danışacaq. Ən əhəmiyyətlisi isə təbii ki, Bəhram Nəsibovdan qalan mahnı yadigarlarıdır. Kimi her dem kalkar göğe nalem
sönmez bir ışıksan. Sen can evime canan, solmaz yaraşırsan, solmaz yaraşırsan. Gel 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 yar, gönlümün diyarı. Gel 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 yar, eşkimin baharı. Gel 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 yar, eşkimin diyarı. Gel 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 yar, gönlümün baharı. Qeyd etdik ki, Bəhram Nəsibov yaradıcılığından söhbət açacağıq və bu yaradıcılığın müəyyən tərəflərini, onun Azərbaycan musiqisi üçün əhəmiyyətini sizlərə təqdim edəcəyik. Və yaxşı olardı ki, elə bu yerdə biz Bəhram Nəsibovun övladı və bugün hətta Bəhram Nəsibovun yaradıcılığını tədqiq və təbliğ etmək üçün bir ictimai birlik də yaradaraq məhz bir neçə yaradıcı insanları öz ətrafına toplayıb Bəhram Nəsibov yaradıcılığını daha da dərindən araşdırmaq və təbliğ etmək üçün çalışan onun həm mənəvi, həm də nəsil şəcərəsinin varisi olan övladı Bəhram Nəsibov haqqında həm ata kimi, həm də sənətkar kimi öz fikirlərini bölüşəcək. Yetmişinci ilin əvvəllərində mahnı sahəsində bir boşluq yaranmışdı. İstedadlı musiqiçilərimiz bu boşluğu doldurmaq üçün mahnılar, təsniflər yazırdılar. Amma deməli, Sovet dönəmində belə bir fikir var idi ki, konservatoriyanın bəstəkarı fakültəsini bitirməyənlər bəstəkar kimi təqdim olunmurdular. Bəhram Nəsibov bu haqsızlığı düzəltməkdən ötürü sənət yoldaşlarının sənədlərini, mahnılarının siyahısını tərtib eləyib televiziyaya təqdim elədi. Televiziyanın o vaxtki rəhbərliyi Bəstəkarlar İttifaqının rəyini tələb elədi. Bəhram Nəsibov çox böyük çətinliklə həmin o rəyi alıb gətirə bildi. Və beləliklə, həvəskar bəstəkarların yolunda yaşıl ışıq yandı, təkcə Bəhram Nəsibovdan başqa. Həmin konsertlərin birində də Bəhram Nəsibovun bir mahnısı səslənmədi. Bunu belə əsaslandırdılar ki, güya özünün tərtib etmiş olduğu sənədlər arasında Bəhram Nəsibovun sənədi olmayıbmış. Həvəsdən düşmək əvəzinə daha da çox mahnılar yazdı. 20-ə yaxın bir müddətdən sonra ziyalılarımız
açıq məktub hazırlayıb, imzalayaraq Bəstəkarlar İttifaqına, Mədəniyyət Nazirliyinə və televiziyaya təqdim etdilər. Bu məktubdan sonra Bəhram Nəsibovun adının efirdən səsləndirilməsinə şərtli icazə verildi. Şərt ondan ibarət idi ki, səni ya mahnının musiqi müəllifi kimi, ya söz müəllifi kimi təqdim edə bilərik. Bilirsiniz ki, deməli, Bəhram Nəsibov çox mahnıların sözlərini də özü yazırdı. Mənim yadımdadır ki, indiki xalq şairlərindən biri, məşhur xalq şairidir. Ona bizim evimizdə qonaqlıq da verdi. Xahiş elədi ki, bu mahnının mətni sənin adına efirdə geçsin. Şair də bir şərtlə razı oldu ki, mən onu kitabıma daxil eləməyəcəm, amma sənin adın efirdən səslənsin, ədalət bərpa olunsun deyə mən bu işə razılıq verirəm. Və beləliklə, ilk dəfə adını efirdə yarımçıq da olsa eşidə bildi. Həmin şair eşitdiyimə görə heç bir kitabında bu mətni daxil eləməyib. Amma Bəhram Nəsibov müsahibələrin birində jurnalist ona sual verir ki, yeni nə mahnılar yaratmışsınız? Mahnılarını sadalayır, həmin mahnının da mətninin həmin o şairə aid olduğunu deyir. Yəni, bu qədər iddiasız bir adam idi. Paxıllıq nədir, bu adamda yox idi. Mahnılarına da sahib çıxmırdı. Deyirdi ki, xalq üçün yazmışam, xalqın sərvətidir. Çox təəssüflər olsun ki, mahnılarını sağlığında not kitabı şəklində çıxartmaq arzusunu gerçəkləşdirə bilmədi. Bu arzusunu deməli ilk olaraq belə başlamaq istəyirdi ki, plastinka buraxmaq istəyirdi. Plastinkanın bir üzündə gitara ifaçısı kimi ifa etdiyi mahnılar, digər üzündə isə bəstələmiş olduğu mahnılar yer alacaqdı. Qarabağın işğalından sonra beyninə qansızlığı və görmə mərkəzində qansızlığına görə 4 ilə yaxın, 4 ildən biraz artıq yataq xəstəsi oldu və dünyasını dəyişdi. Yataq xəstəsi olduğu müddətdə onun yeganə həmdəmi radio idi. Və mənim yadıma gəlir ki, uşaq kimi sevinirdi mahnıları radioda səslənəndə. Və bir neçə dəfə hətta sevinclə dedi ki, rənglərim səsləndi. Mən sonradan öyrəndim ki, Əhməd Bakıxanov ansamblında Tarzan kimi fəaliyyət göstərəndə orada bir neçə rənglər yazıb. Ölümündən sonra mən onu çox yardım istədim, bu işdə mənə kömək eləsinlər, araşdırıcılara müraciət elədim. Çox təəssüflər olsun ki, həmin rənglərin tapılıb üzə çıxarılmasında mənə kömək eləyən olmadı. Bu amansız xəstəlikdən sağalmasına ümidini itirəndən sonra başladı yazmış olduğu mahnıları mənə zümzümə eləməyə. Çox xırıltılı bir səsi gəlirdi, yəni xəstə olduğundan ağır xəstə idi. Mən onun zümzümələrini eşidib, daha yüksək səsindən onu kasetlərə zümzümə eləyib yazırdım. Ölümündən sonra həmin o zümzümələri notlaşdırmağa başladım. Bunun da əsas səbəblərindən biri o idi ki, arzusunu gerçəkləşdirim. Thank you.
derya temelen, alan var keyif temelen, gülatın derya temelen. Hem damı koy sesini, dinleyeyim koyun demeyen. Yazın bahar nefesi var gülüşünde, sevip sevilmek hevesi var gülüşünde. Yazın bahar nefesi var gülüşünde, sevip sevilmek hevesi var gülüşünde. Bakışın canlar alın, canlar alın ya, aşık derde salın, derde salın ya. Gah elip gah ucalır, gah ucalır ya ya. Yazın bahar nefesi var gülüşünde, sevip sevilmek hevesi var gülüşünde. Yazın bahar nefesi var gülüşünde, sevip sevilmek hevesi var gülüşünde. Əlbəttə biz Bəhram Nəsibovun övladını dinlədik, atası haqqında öz fikirlərini söylədik və elə düşünürəm ki, bu yalnız fikirləri deyil, həm də Bəhram Nəsibov sənətinə, yaradıcılığına bələd olan insanların ürəyindən keçən düşüncələr idi. Bir qisim insanların bildikləri idi, bir qisim insanların bilmədikləri idi ki, bugün biz onları Azərbaycan Radiosunun efirindən sənətkarın övladının dilindən eşitdik. Amma belə layiqli övladlara biz alqış deyirik, çünki onlar atalarını yalnız ata kimi deyil, həm də bir sənətkar kimi nəsildən nəsilə tanıdırlar. Bəhram Nəsibovu da nəsildən nəsilə tanıdan elə yenə də onun öz yaratdığı əsərlər olacaq. Geysin dağlar yaşıl tülü, açsın gözün Novruzu gül. Geysin dağlar yaşıl tülü, açsın gözün Novruzu gül. Bülbüllerin hoş avazı, koy seslesin bahar yazı. Bülbüller
günlərin xoş avaz, qoy səsləsin bahar yaz. Novruzum gəl, novruzum gəl, şərəfinə tonqal çatar. Novruzum gəl, yurduma gəl, sevinçlərə sevinç qatar. Novruzum gəl, novruzum gəl, şərəfinə tonqal çatar. Novruzum gəl, yurduma gəl, sevinçlərə sevinç qatar. Olsun, yel tatan duyğusu. Çarşamba arzusu, dönüm ağıla, köçüm ağıla, yurt yuva salıb gəllərdə qalıb. Dönüm ağıla, köçüm ağıla, yurt yuva salıb gəllərdə qalıb. Novruzum gəl, novruzum gəl, ürəyimdə var arzum gəl. Novruzum gəl, novruzum gəl, ürəyimdə var arzum gəl. Saysız neymet ağızardan vererler. Konçalarda saysız neymet ağızardan vererler. Oyunların hay harayı torbalardan sokar pay. Oyunların hay harayı torbalardan sokar pay. Novruzum gel, novruzum gel, şerefine tonkal çatar. Novruzum gel, yurduma gel, sevinçlere sevinç katar. Novruzum gel, novruzum gel, sevinçlere sevinç katar. Novruzum gel, novruzum gel, şerefine tonkal çatar. Olsun, yel tatan duygusu, çarşamba arzusu. Dönüm ağıla, köçüm ağıla, yurt yuva salıb qətlərdə qalıb. Dönüm ağıla, köçüm ağıla, yurt yuva salıb qətlərdə qalıb. Novruzum gəl, novruzum gəl, ürəyimdə var arzum gəl. Novruzum gəl, novruzum gəl, ürəyimdə var arzum gəl. Əlbəttə, biz Bəhram Nəsibovun yaradıcılığının tədqiqi məsələsini də qeyd elədik və bu yerdə deməliyəm ki, Bəhram Nəsibovun ifa olunmayan, deməzdim unudulmaqda olan, çünki bu mahnılar ifa olunmadığı üçün demək olmaz ki, bunlar həm də unudulub, yəqin ki, ifaya təqdim edilməyib vaxtı ilə. Amma nə yaxşı ki, bu mahnılar üzərində musiqi şünaslar, bəstəkarlar çalışdılar, işlədilər və onları nota köçürdülər. Bu mənada çox böyük zəhmətə xidmət olan insanların adını çəkmək istəyirəm. Həmin o mənbənin Bəhram Nəsibovun mahnılarından ibarət not məcməsinin elmi redaktoru, Üzeyir Hacıbəyli adına Bakı Musiqi Akademiyasının elmi işlər üzrə prorektoru, əməkdar incəsənət xadimi, fəlsəfə elmləri doktoru, professor Gülnaz Abdullazadə. Daha sonra növbəti bir elmi redaktor, əməkdar incəsənət xadimi, professor, sevilən bəstəkarımız Elnarə Dadaşova bu işdə böyük dəstək göstəriblər və mahnıların nota köçürülməsində və bir rəyçi kimi, bir redaktor kimi bu işdə böyük xidmət göstərənlərdən biri də sənətşünaslıq üzrə fəlsəfə doktoru Üzeyir Hacıbəyli adına Bakı Musiqi Akademiyasının elmi laboratoriyasının baş elmi işçisi Rauf Bəhmənli olub və biz Rauf müəllimə də təşəkkür edirik. Yəni bu sahədəki xidmətlərinə görə, bu işə yaxından münasibət bildirdiyinə görə indi isə sözü Rauf müəllimə verəcəyik işin əhəmiyyətindən və Bəhram Nəsibov yaradıcılığının bu kitabda hansı formada, hansı şəkildə təcəssüm olunduğundan elə yaxşı olar ki, Rauf müəllim özü danışdı. Mən əvvəla Adil bəyə öz minnətdarlığımı bildirirəm ki, atasının bu zəngin yaradıcılığını, nəğmələrini, onun arşivini bütövlüklə qoruyub saxlamışdır. Burada elə mahnılara rast gəlirik ki, onları Bəhram Nəsibov vaxtında hansısa alətlərdə, tardamı, gitaradamı, fortepianadamı ifa edib, amma sözləri olmadığından yarımçıq qalıb. Digər nəğmələrini dilində zümzümə etməklə saxlanılıb. Hətta oğlunun söylədiyinə görə son nəfəsində də xırıltılı səslərlə nə olsa o mahnılarını, o yeni mahnılarını oxuyub və bunu Adil yazıbdı, götürübdü, saxlayıbdı. Bu mənada Adilə minnətdaram mən. Biz onun not yazılarını araşdırarkən, nota alarkən o nəğmələri gördük ki, Bəhram Nəsibov hansı miqyasda
mövzuları əhatə edə bilmişdir. Biz buna şahid olduq, notları alarkən nəğmələri. Və mən inanıram ki, onun bu yeni kitabında işıq üzü görən nəğmələri gələcəkdə əvvəlki nəğmələri qədər çox məşhur olacaqdır. Əvvəla qeyd edim ki, bu külliyyatın, Bəhram Nəsibovun mahnı külliyyatının bir cildini nəşr etdik, edə bildik hələlik. Və bu birinci cilddə onun 100 adlı mahnısı işıqlandırılmışdır, onların not yazısı. Eləcə də Bəhram Nəsibov haqqında görkəmli şəxsiyyətlərin söylədiyi fikirlər, aforizmlər orada öz əksini tapmışdır. Və inanıram ki, bu mahnı Bəhram sevərlər üçün, eləcə də gələcəkdə mahnı tədqiqatçıları üçün çox böyük bir töhfə olacaq, həm də geniş bir mənbə olacaqdır. Beləcə, səhli dinləyicilər, Azərbaycan Radiosundan efirindən Musiqi Dünyası proqramına ayrılan vaxtımız başa çatır. Biz Bəhram Nəsibovun yaradıcılığından söhbət açdıq və onun işıq üzü görməyən mahnılarının, bəzən də unudulmaqda olan mahnılarının bugün artıq bir ədəbiyyata çevrildiyini, yəni o mahnıların not yazılarının öz əksini tapdığı bir kitab haqqında da söhbət açdıq. Əlbəttə, bütün bunlar Bəhram Nəsibov yaradıcılığından xalqımızın musiqi irsinə qalan yadigarlardır. Və bu mahnılar desəm ki, elə xalq musiqi ifaçılarının repertuarını bəziyir və daha da zənginləşdirir. Yəqin ki, elə Bəhram Nəsibov yaradıcılığının Azərbaycan musiqisi üçün əhəmiyyətinin məhz bu fikirlə də ifadə etmiş olarıq. Odur ki, bir daha sənətkara Tanrıdan rəhmət diləyirik. Onun irsini yaşadanlara, gözəl nəğmələrini yaddaşlarda yaşadaraq uğurla ifa edən ifaçılarımıza da daha böyük uğurlar arzulayırıq. Və təbii ki, yenə də verilişimizi Bəhram Nəsibovun gözəl bir mahnısının sədaları ilə bitirəcəyik. Sizlərdən isə yeni görüşlər ümidi ilə ayrılırıq. Sağ olun, sağlıqla qalın. İstəkli dinləyicilər, verilişin müəllifi və aparıcısı Səadət Təhmirazqızı, rejissor isə Oqtay Hüseynov idi.